Salam, kanalın için Efrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Bugün günorta saatlarında neft şirkətinə məxsus gəmidə partlayış baş verib. Hadisə nəticəsində bir nəfər dünyasını dəyişib, üç nəfər ciddi bədən xəsarətləri alıb. Hadisənin baş vermə səbəbləri sujetdə. Bugün saat 13:30 radələrində Gürqan qəsəbəsinin yaxınlığında dənizin dəyas hissəsində seismik kəşfiyyat işlərində istifadə edilən partlayıcı maddəni təyinat nöqtəsinə aparan neft şirkətinə məxsus ekspedisiyanın qayığında partlayış baş verib. Azərbaycan Dövlət Neft Şirkətinin yaydığı məlumatda deyilir ki, nəticədə şirkətin əməkdaşı Məmmədov Habil Gülməmmədoğlu həlak olub. Hadisə yerində olan şirkətin əməkdaşları Vəliyev Azər Vaqifoğlu, Paşayev Bəhruz Rafiqoğlu və müqavilə əsasında xidmət göstərən qayıqçı Xəlilov Böyükağa Məhəmmədağa oğlu müxtəlif dərəcəli bədən xəsarətləri alıb və yaralılar bir saylı klinik tibbi mərkəzə yerləşdiriliblər. İlkin tibbi yardım göstərildikdən sonra onlar mərkəzi neftçilər xəstəxanasına göndəriliblər. Qeyd edək ki, partlayıcı maddələr dəniz seismik kəşfiyyat işlərində geniş istifadə olunur və daşınma müddətində tam təhlükəsiz vəziyyətə gətirilir. Gürqan istiqamətində seismik kəşfiyyat işləri yeni qazılan quyuların yerinin dəqiqləşdirilməsi üçün aparılmalı idi. Hadisənin baş vermə səbəblərini müəyyən etmək üçün müvafiq komissiya yaradılıb. Hazırda hadisə yerində araşdırma aparılır və nəticəsi barədə ictimaiyyətə məlumat veriləcək. Bugün Zəngilan rayonunun Ermənistan tərəfindən işğal olunmasından 26 il ötür. Zəngilanda nələrimiz qaldı? Ətraflı sujetdə. Ermənistan silahlı bölmələrinin Azərbaycanın Zəngilan rayonunu işğal etməsindən bugün 26 il ötür. 1993-cü il oktyabrın 28-dən 29-una keçən gecə işğalçı ermənilər Zəngilan rayonunu zəbt etdilər. Füzuli və Cəbrayıl rayonları işğal olunduqdan sonra Zəngilanlılar 67 gün tam mühasirə şəraitində ermənilərlə vuruşublar. Oktyabrın 25-dən etibarən 4 gün ərzində Zəngilan rayonunun əhalisi vuruşaraq 235 nəfər şəhid və itkin verib. Amma erməni tankları 4 tərəfdən rayona hücuma keçiblər və Zəngilanlılar silahlı birləşmələrin qarşısını ala bilməyiblər. Ermənilərin Zəngilanda 2-ci Xocalı faciəsi törətmək istəyi alınmayıb, sakinlər cəld tərpənərək gözlərini Araz çayına atmaqla İran ərazisinə keçiblər və bununla da gözlənilən növbəti soyqırımdan xilas olublar. Ərazisi 707 kvadrat kilometr olan Zəngilan rayonu işğal olunanda əhalisi 35,6 min nəfər olub. Hazırda Zəngilanın 44,413 nəfər əhalisi var. Zəngilan rayonu eyni adlı şəhər Mincivan qəsəbəsindən və 83 kənddən ibarətdir. Rayonda 14 tibbi müəssisə, 11 uşaq bağçası, 62 ümumtəhsil məktəbi, 23 klub, 8 mədəniyyət evi, 3000 cild kitab saxlanılan 70 kitabxana olub. Zəngilanın iqtisadiyyatının əsasını kənd təsərrüfatı, üzümçülük, tütünçülük və heyvandarlıq təşkil edib. İşğaldan sonra Bakı-Mincivan-Qafan dəmir yolu xəttinin keçdiyi Mincivan stansiyası tamamilə dayandırılıb. Naxçıvan istiqamətində Bakı-Naxçıvan-İravan dəmir yolu xəttinin Mehrindən keçən 41 kilometrlik ərazisi blokada əsalınıb. Azərbaycan və Belarusun müdafiə nazirləri 2020-ci il üçün iki tərəfli əməkdaşlıq planı imzaladı. Çərşənbə günü Bakıda Azərbaycan və Belarusun müdafiə nazirləri 2020-ci il üçün iki tərəfli əməkdaşlıq planını imzalayıblar, xəbəri Azərbaycan Müdafiə Nazirliyi yayıb. Planda ekspert qruplarının qarşılıqlı səfərləri, döyüş hazırlığı üzrə birgə tədbirlər, qabaqçıl təcrübə mübadiləsi və s. nəzərdə tutulur deyə məlumata qeyd olunub. Görüşdə qeyd edilib ki, Bakı hərbi sahədə Minsklə əlaqələrə xüsusi əhəmiyyət verir və tərəflər hərbi texniki əməkdaşlığı daha da möhkəmləndirmək üçün geniş imkanlara malikdir. 29 oktyabr 1923-cü il Türkiyə tarixinin qızıl hərflərlə yazıldı. Birinci Dünya müharibəsindən sonra məğlubiyyətlə üzləşən Osmanlı İmperatorluğu süqut uğradı. Lakin Atatürk son döyüşlərdə qalib gəldikdən sonra 24 il 1923-cü ildə Yunanıstan və Birinci Dünya müharibəsinin digər iştirakçıları ilə Lozana sülh müqaviləsini imzaladı və Türkiyənin müstəqilliyi digər ölkələr tərəfindən rəsmi olaraq tanındı. 29 oktyabrda Türkiyə Cümhuriyyəti
Atatürk isə prezident elan edildi. 1925-ci ildən bəri həmin gün Cümhuriyyət Bayramı kimi Türkiyədə qeyd olunur. Cümhuriyyət gününüz mübarək, əziz Türkiyə. Bugün Türkiyə Cümhuriyyət Bayramını qeyd edir. 29 oktyabr 1923-cü ildə Türkiyə Böyük Millət Məclisində ölkədə Türkiyə Cümhuriyyəti elan edildi. 29 oktyabr Cümhuriyyət Bayramı hər il Türkiyə və Şimali Kipr Türk Respublikasında qeyd olunur. 1925-ci ildə çıxarılan qanunla həmin gün bayram elan edilib. Birinci Dünya Müharibəsindən sonra məğlubiyyətlə üzləşən Osmanlı İmperatorluğu süquta uğradı. 1920-ci ildə Böyük Millət Məclisinin sədri seçilən Mustafa Kemal Atatürk ya istiqlal, ya ölüm şüarı ilə mübarizəyə başladı. Qurtuluş savaşı, İnönü müharibələri, Sakarya meydan müharibəsi və baş komandan döyüşlərində qalib gələ bildi. Atatürk 24 iyul 1923-cü ildə Yunanıstan və Birinci Dünya müharibəsinin digər iştirakçıları ilə Lozana sülh müqaviləsini imzaladı və Türkiyənin müstəqilliyi digər ölkələr tərəfindən rəsmi olaraq tanındı. Böyük Millət Məclisi 11 avqust 1923-cü ildə ilk dəfə iclas keçirdi. 13 oktyabrda Ankara paytaxt seçildi. 29 oktyabrda Türkiyə Cümhuriyyəti, Atatürk isə ilk prezident elan edildi. Cümhuriyyətin elan edilməsi Türkiyənin müasir və mədəni ölkələrlə bir səviyyəyə çatması üçün ilk addım oldu. 29 oktyabrdan sonra ölkədə siyasi, iqtisadi, mədəni, təhsil, hüquq, sənaye, ticarət sahələrində ciddi islahatlar aparıldı. Rusiya Ermənistandakı 102-ci hərbi bazasını yeni silahlarla və hərbi texnika ilə təchiz edəcək. Rusiyanın Ermənistandakı 102-ci hərbi bazasının döyüş potensialı yeni silahlarla və hərbi texnika ilə təchiz olunandan sonra iki qat gücləndiriləcək. Bu barədə hərbi bazanın komandiri polkovnik Nikolyan Martinyuk Gümrüdəki hərbi bazaya baş çəkən Rusiyanın müdafiə naziri Sergey Shoigu raport verib. Cənub Hərbi Dairəsinin qərargah rəisi general-leytenant Sergey Kuzolyov isə müdafiə nazirinə məruz edib ki, baza maddi texniki vasitələrlə və silahlarla tam ölçüdə təchiz edilib. Qeyd edək ki, Rusiya son illər 102-ci hərbi bazanı yeni nəsil döyüş təyyarələri və vertolyotları, zirehli texnika və radioelektron mübarizə vasitələri ilə təchiz edib. Prezident İlham Əliyev Azərbaycan Dövlət Dəniz Akademiyasının rektoru Heydər Əsədovu şöhrət ordeni ilə təltif etdi. Prezident İlham Əliyev Azərbaycan Dövlət Dəniz Akademiyasının rektoru Heydər Əsədovun təltif olunması haqqında sərəncam imzalayıb. Sərəncam əsasən, Azərbaycan Respublikasında təhsilin inkişafında xidmətinə görə Heydər Xanışoğlu Əsədov şöhrət ordeni ilə təltif edilib. Qeyd edək ki, Əsədov 1959-cu il oktyabrın 24-də anadan olub, 1978-ci ildə Bakı Sovet Ticarəti Texnikumunun mühasibat uçotu fakültəsini, 1983-cü ildə isə Bünyadzadə adına Azərbaycan Xalq Təsərrüfatı İnstitutunun uçot iqtisad fakültəsini bitirib. 1978-1984-cü illərdə institutu oxuduğu illərdə fəhlə, mühasib, böyük mühasib, böyük təftişçi vəzifələrində çalışıb. 1983-1992-ci illərdə Azərbaycan Dövlət İqtisad Universitetində müəllim, baş müəllim vəzifələrində işləyib. 1987-ci ildə Lomonosov adına Moskva Dövlət Universitetində namizədlik dissertasiyasını müdafiə edərək İqtisad Elmləri namizədi alimlik dərəcəsi alıb. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.